kalsın peşinden. Nahar vakti, böyle bir sohbeti götürüp başladım mesela yazmaya. Bizde ölçüde intiharlar araştırılmıyor da. Bu araştırılsa ne olur? Salamlar dostlar, bu haftalik videoma hoş gelmişsiniz. Bugün çok xüsusi bir video olacak ve bugün size gənc yazıcımız Vüsal Aydın'ın yeni çıkan kitabı İkinci Ruhun Kölgesi hakkında danışacağım. Xatırlayırsınızsə, yəni məni Instagramdan və Facebookdan izləyənlər bilir ki, bizim Vüsal Aydın'la D'Artagnanlar Kitab Klubumuz çərçivəsində çox səmimi və maraqlı bir görüşümüz olmuşdu keçən həftə sonu və biz Dr. Seyid kitabının yazılmasından danışdı, Vüsalın maraqlı belə deyib, yazılma prosesindən bəhs etdi, eləcə də gələcək planlarından söhbət açdıq və çox səmimi bir şəkildə Vüsalara irada təkliflərimizi belə bildirdi. Çünki olduqca maraqlı və faydalı bir görüş oldu və bugün siz bu videoda həmin görüşdən olan hissələri yazıcının öz dilindən olan bir çox faktları öyrənəcəksiniz. Yəni spoiler etmədim, mən bu haqda hazır danışmayacağım, amma onları bu videonun ikinci hissəsində rahatlıqla izləyə biləcəksiniz. İndi isə keçək kitabın təhlilinə. Bu kitab ümumiyyətlə Dr. Seyid İkinci Ruhun Kölgəsi Vüsal Aydın yazıcımızın ikinci kitabıdır. Vüsal Aydın ixtisaslı həkim olan bir yazıcıdır. Ölkədən xaricdə yaşayır və lakin Azərbaycan dilini gözəl şəkildə istifadə edərək dedektiv triller tərzində kitablar yazmağa davam edir. Onun ilk kitabı Doktor Səid və 1 milyonlu xəyanət Qanun Əşyatının hər 3-4 il qabaq çıxmışdı və o vaxt çıxanda da çox sevilmişdi və haqqında, bu kitab haqqında ayrıca bir rəy videom da var, bura qoyacağım, istəsəniz baxa bilərsiniz. Ümumiyyətlə, bu kitab Dr. Səid adlı ixtisaslı həkim olan və dedektiv işlərlə maraqlanan, xüsusilə intiharları araşdıran bir dedektivin macəralarından bəhs edir. Bu kitab trilogiya olması gözlənilir. İlk kitab 1 milyonlu xəyanət, ikinci kitab təptəzə çıxan İkinci Ruhun Kölgəsi. Və üçüncü kitab isə hal-hazırda yazılmaqdadır, yəni proses davam edir. O da artıq növbəti 2-3 illik, yəqin ki, o kitabı daha rəflərdə görəcəyik. Bu nəşr kitabı isə hal-hazırda Mücrü nəşriyyatından çıxdı. Yenidən basıldı birinci kitab 1 milyonlu xəyanət, ikinci kitabdır İkinci Ruhun Kölgəsi və beləcə artıq rəflərdə keçdi. Dedim ki, birinci kitabda Dr. Seyid obrazının biz Akif Süleymanov cinayətini araşdırmasını, onun əlavə bir çox intiharlara ulaşması və o intiharları araşdırması bəhs edirdi və bu kitabların ümumiyyətlə ana xətti intiharların cinayətlərə gedib çıxa biləcəyi, intiharları araşdırılarsa böyük ehtimalla bir cinayət faktoru elementi ortaya çıxarılacağına olan inamdır və bu ideya ətrafında bu kitablar qurulub, yəni bütün bu trilogiya bunun üzərindədir. Yəni Dr. Səid kitablarını xüsusi edən ən böyük cəhətdə məhz bu intihar məsələsinin qoşulması, araşdırması, dedektivin apardığı araşdırmalar, fikirlər, söhbət apardığı insanlar və çox gözləmədiyimiz halda çox maraqlı faktların ortaya çıxmasıdır ki, məncə bu kitabı digərlərindən fərqləndirən ən böyük cəhət odur. Və əlbəttə ki, biz həmin maciranın davamını İkinci Ruhun Kölgəsi kitabında görürük ki, bugünü əslində bu kitab əsrləmək istəyirəm. İkinci Ruhun Kölgəsi kitabında isə artıq biz Dr. Səidin birinci kitabdan qalan Akif Süleymanov intiharının üstünü açması, onun cinayət olduğunu sübut etməsi prosesindən bəhs edirdi. Amma bu təkcə bununla bitmir. Çox gözəl şəkildə əlavə paralel olaraq ona Nəsrin intiharı hadisəsi baş verir ki, bizim dedektivimiz həmin Nəsrin intiharının da cinayət olduğunu sübut etməyə çalışır və dedektiv orqanları ilə işləyərək bunu araşdırmağa çalışır. Yəni, bu ikinci kitabın sujeti bundan bəhs edir. Əlbəttə, bununla qalmır. Yəni, bu kitabın sujetində sevdiyim və sevmədiyim bir sıra məsələlərə toxunacağım ki, biraz onlardan bəhs edək. İkinci kitabda ümumiyyətlə ən çox sevdiyim obrazlar Şahman müəllim və 4+1 qardaşları idi. Birinci kitabı oxuyanlar zaten onları xatırlayırlar. Şahman müəllimin bir müəllim kimi həqiqətən Doktor Səidə yol göstərməyə çalışması, təcrübələrinin bölüşməsi və Səidin həmişə onun bir özünün böyük köməkçisi, inana biləcəyi bir şəxs olaraq görməsi mənim çox-çox xoşuma gəldi bu kitab ərzində. 4+1 qardaşlar
dostları isə bir grup bandaydı ki, qaranlıq işləri görmək üçün doktor Seydə kömək edirdi. Biz burada da onların geri gəlməsini görürük. Gözəl şəkildə dillərini işləyir Vüsal hər zamanki kimi. Zaten bu obrazları tanımasan belə sanki həyatının bir parçasıymış kimi hiss edirsən, sanki çoxdan da gördüyün insanları da hiss edirsən ki, bunu bu kitabda çox-çox sevdim. Xüsusilə də onların qurduğu təli olsun, plan olsun və bunun yazıcının həqiqətən nə qədər çox çalışdığını göstərməsi baxımından məncə çox yaxşıydı. Kitabda digər çox sevdiyim şey isə, zaten birinci kitabda bunu demişdim, Doktor Seyid'i diyaloglar, mətnin öz Azərbaycan dili və şirinliyi inanılmaz çox gözəldir. Bədii dil olaraq, təbii olaraq trillerdir, yəni dedektivdir. Buna görə biz bir bədii cəhətdən hədsiz bir kompleks dil və yaxud da gözəl bir dil görmürük. Amma Azərbaycan dili normal danışıq ləhcəsi olsun, müəyyən sözlərin ifadə işlədilməsi olsun, bu kitabda çox-çox sevirdim ki, yəni ki, Doktor Seyid'i uzun müddət məndə xatırladacaq elementlərdən biri budur. Eyni zamanda Vüsal Aydın bura iki hekayəni öz obrazının dilindən söylüyor ki, bizim yəni Nəsrinin intiharında onun yoldaşı Çinar da belə deyək, qurbanlardan biri ola bilərdi və Çinarla bu bizim yazıcı obrazımız əslində bu kitabda iki hekayə də yazır ki, bu iki hekayə Doktor Seyid'i müxtəlif yerlərə də aparır. Bu iki hekayə məncə çox-çox yaxşı yazılmışdı. Xüsusilə də Doktor Seyid'in tərzinə öyrəşmişsinizsə bütün kitab ərzində və birdən-birə fərqli tərzdə və baxış aparan, açan hekayələr oxuyanda həqiqətən mən burada ən çox yazıcının yəqin ki, bacarığını nə qədər potensialı olduğuna və bu kitabı daha haralara gətirib çıxaracağına belə deyək, göstərirdi ki, onları çox-çox sevdim. Və ikinci kitabda sevdiyim digər bir nüans isə bizim Doktor Seyid obrazımızın artıq burada birinci kitabda biraz daha çox pozitiv istiqamətdə onun haqqında düşünürdümsə, artıq ikinci kitabda biz Seyidin qaranlıq tərəflərini daha çox görürük. Onun bir insan olaraq, yəni çox da ağ-qara olmadığını, daha qarışıq, daha kompleks olduğunu göstərirdi ki, bu kitabda yəni ki, onu çox sevdim. Doktor Seyid obrazının yeni faktlarının aşkarlanması, yeni xasiyyətlərinin üzə çıxması, hər içimizdən sadəcə biri olduğu və verdiyi qərarların həmişə düzgün olmaya biləcəyini göstərirdi ki, məncə bu etməyə heç də asan olmayan bir məsələdir və öz obrazının yazığı gəlməmək ayrıca bir güclü məncə nüansdır ki, bu kitabda bunu inanılmaz çox sevdim. Ona görə Doktor Seyidin 3-cü kitabda hansı istiqamətə davam edəcəyini görmək mənim üçün çox olduqca maraqlıdır. Kitabda keçək sevmədiyim məsələləri. Yəqin kitabda ən az sevdiyim və yaxud da ən böyük problemin olduğu məsələ bizim 3 qadın obrazımız var idi burada. Səidin nişanlısı Ülviyə, Səidin psixoloq dostu Aidə və Səidin yeni tanış olduğu gənc bir qız Banu. Və bu 3 qızın üçünün də Səidə olan münasibəti, yəni bu harem tipli münasibəti mənim heç xoşuma gəlmir. Ümumiyyətlə bu kitabda belə mövzu ümumiyyətlə belə deyək, sujet xətti heç sevmədiyim bir sujet xəttidir. Yəni bütün qadınların kitabda olan baş obrazı olan heyranlığı bunu heç cür sevmirəm və heç bir başa düşə bilmirəm. Yəni bunu Səiddə və o münasibət bu kitabda inanılmaz güclü bir yerə malik idi və inanılmaz şeylərə gətirib çıxartdı. Yəni bütün əslində hekayənin alt mətnində məhz bu münasibət, məhz bu dostluqmu, münasibətmi, bu əlaqə saxlayırdı ki, bu mənə narahat elədi. Yəni ki, kitabla bağlı ən böyük problemim mənim buydu ki, qadın obrazları özlərini Səidin bir parçası olaraq təsvir edirdilər ki, bu məni narahat edirdi. Güclü bir qadın obrazı yenə görmək istərdim. Əlbəttə cəmiyyətimizdə var belə insanlar, amma bütün insanların, qadınların bu cür olması biraz məni çox narahat edirdi. Biraz bunu məncə fikirləşmək olar, daha yaxşı eləmək olar. Çünki bu inanılmaz məni qıcıqlandırırdı. Yəni, kitabı oxuyarkən bunu nəzərə alın. Belə münasibətlər qıcıqlısısa, biraz uzun müddət fasilə verməli, su içməli, sonra kitaba davam etməli ola bilərsiniz. Və yəqin ki, kitabda biraz daha çox aksiyon, yəni daha çox hərəkətlilik hadisələri görmək marağı ola bilərdi. Amma nəzərə alaq ki, Vüsal Aydın artıq bu ikinci kitabı birincidən fərqli olaraq dedektiv çərçivəsindən çıxaraq biraz daha psixoloji və triller istiqamətində yazmağa çalışması və biz obrazımızın daha çox obrazlara fokuslanan bir tərzdə yazıldığına görə əslində bu başa düşüləndi. Sadəcə birinci dəfə oxuyanda yəni hərəkətliyin daha az olması biraz birincidən fərqli ola bilər. Amma bu narahat etməzsiniz, bu yazıcının bilərəkdən etdiyi və bu kitabı biraz daha fərqli formatda təqdim etməyə çalışmasıdır. Sujetlə bağlı bu qədər. Daha çox, yəni triller və dedektiv olduğu üçün daha çox spoiler vermək istəmirəm. Çünki nə desəm, haralarasa gətirib çıxara bilər. Amma deyim ki, bu kitab fərqli bir davam kitabı oldu Doktor Seyid üçün, 1 milyonluq xəyalət üçün.
fərqli tərzdə yazıldığı, biraz doktor Səidi daha çox gördüyümüz, daha çox anlamağa çalışdığımız və nələri niyə etdiyini görməyə çalışdığımız bir kitab idi ki, məncə kitabın Vüsalın potensialı bundan daha çoxdur deyə düşünürəm. Sadəcə daha çox yazmalı və daha çox oxumalı olduğunu düşünürəm ki, xüsusilə də düşünmə tərzi olsun, yazma tərzi olsun, çünki onun yəni burdakı hekayələrini oxumuşam, məqalələrini oxuyuram və onun tərzini kifayət qədər gördüyümü hiss edirəm və daha çox yazma potensialına, başqa tərzlərə cəhd etmə potensialına malikdir. Bu haqda isə baxacaq. İndi isə biraz keçək kitabın nəşrinə. Bu kitab ümumiyyətlə mənim üçün çox özəl bir yeri var. Ona görə ki, bunu kitabın ilkin rəyçilərindən biri idim. Yəni, bunun üçün çox-çox sevinçliyəm və eyni zamanda bu kitabı nəşr edərkən fundraising vasitəsindən istifadə eləmişdi Vüsal Aydın, Toxumorq saytı vasitəsilə və onlar oxucuların dəstəyi sayəsində bu kitabın yarısını maliyyələşmişdi ki, məncə bu çox yaxşı bir addım idi və ilk maliyyələşdirilən şəxslərə də adları belə bir şəkildə həm kitabın arxasında qeyd olunurdu, həm də əlfəcindən üstündə adımız qeyd olunur ki, məndə bu çox özəl bir toxunuş idi bu kitab üçün. Həqiqətən ərsəyə gəlməsində həssiz çox əziyyət çəkilmişdim. Üz qavallarını daha çox sevdim. Qanunun daha çox sevdim desəm daha doğru olar. Məncə dizaynda heç bir problem yoxdur. Sadəcə məncə narahat edən bu nəşriyyatın, belə deyim, nəşrin tez əzilməsi. Yəni kitabı çox dağını oxuyan bir insan deyiləm, normal bir tərzdə oxuyuram deyə düşünürəm, ən azından digər kitablarımı nəzərə alsaq. Amma bu kitabın biraz əzilməsi, üstündə cızıqların qalması biraz məni narahat elədi. İçərisinin rəngləri çox qəşəngdir, buna heç bir problem yoxdur. Sadəcə dediyim kimi, bu çox, bəlkə də üz qabı bu qədər çox yumuşaq olması kitabın biraz tezliklə əzilməsinə gətirib çıxarır. Redaktə işlərində 1-2 səhvlər var idi, narahat edən bir şey yoxdur. Keçib gedə bilən, sona yaxın xüsusilə bəzi hərf səhvləri var ki, biraz var, yəni çox narahat etmir. Amma ümumilikdə normal bir nəşirdir. Kitab rəfimdə olmasını istədiyim nəşirlərdən biridir. Sadəcə dediyim kimi, bu cür biraz narahatlıqlar olur. Əgər kitabı siz ümumiyyətlə çox qatlamağı sevirsinizsə, bir çox adam oxuyacaqsa bu kitabı. Yəni, bu kitabı sadəcə mən oxumuşam. Hal-hazırda bu şəkildədir. Buraları əzilir. 2-3 nəfərə versəm artıq yəni kitab mənə qayıtmaz deyə düşünürəm. Görüş haqqında sujetə keçməzdən qabaq onu deyim ki, Vüsalla çox maraqlı söhbətimiz, xüsusilə də onun növbəti planları haqqında oldu ki, Vüsal hal-hazırda biraz tərzini dəyişmək, fantezi, magik realizm sahəsində özünü də sınamaq istəyir ki, məncə bu çox-çox gözəl bir şeydir. Səbirsizliklə gözləyirik və onun ideyaları, onun planları təqdirə layiqdir. Xüsusilə də Azərbaycan ədəbiyyatına gətirə biləcəyi fərqli baxış və fərqli oxucu kütləsini daha çox nəzərə alma baxımından məncə maraqlı olacaq. Vüsalın qələminə güvənirəm, əminim daha yaxşı işlər çıxara biləcək, daha çox çalışa biləcək və bizi daha çox sevindirəcək. Doktor Səid davamı olsun, yeni kitab olsun, yazıcının yeni işlərində uğurlar arzulayırıq və bizimlə yaxşı vaxt keçirdiyi üçün ona çox minnətdarıq. Və eyni zamanda bu videonun çəkilməsində yenə də bizim Vətənalar klubumuzdan Pənahın inanılmaz rolu var idi. Çəkilişdə əksəriyyətlərin əksəriyyəti Pənaha məxsusdur ki, Pənah çox sağ ol, məncə çox gözəl iş bacarmışsan orada. Eyni zamanda biz bu videonu izləyənlərə Doktor Səid seriyasının ilk kitabını hədiyyə etmək də istərdik. Mənə maraqlıdır ki, siz bu kitab haqqında nə fikirləşdiniz, oxumaq istəyərsinizmi, oxumaq istəyirsiniz, nəyə görə oxumaq istəyirsiniz, bu axtarıq bölməsinə yazın. Əlbəttə kanala abunə olun, bu videonu sevməyi də unutmayın və əlbəttə rəy yazan şəxsləri yazıcı ilə birlikdə ən xoşumuza gələn bir nəfəri seçəcək və bu iki kitabı ona hədiyyə edəcək. Və əlbəttə mənim özün nüsxələrimdə, amma sizin özünüzün digər təzə kitabı mücrüdən çıxan iki kitabınız olacaq. Rəyləri isə rəy bölməsinə gözləyirəm. Ümidvaram maraqlı bir söhbətimiz davam edəcək. Oxuyanların fikirləri maraqlıdır, söhbət aparaq. Oxumayanların nə fikirləşdiniz bu ilkin təəssüratınız haqqında, biraz bu haqda danışaq. Elə isə sizi sujetə alıram və növbəti videolarda görüşmək ümidilə. Hələlik! Açım tökümdə. Əvvəl bir dostlarımız vardı, bunlar bir kanal üçün, səhv eləmirəmsə, indi səhv xatırlaya bilərəm, ya Xəzər idi, ya ATV üçün serial təklifi almışlar, amma əllərində senari yox idi, bu arada çəkiliş qrupu kimi. Sən şairsən də, bəlkə bizə kömək eləsən senari nəsə, elə bir fikir kimi. Mən deyim ki, yox, mən yenə əlimdə elə bir material yoxdur, amma siz televiziyaya bir şey çəkirsinizsə Azərbaycanda, hal-hazırda dedektiv yoxdur, yaxşı gedər bu dedektiv. Elə bir şey inanmıram, yəni ilham gəldi, mən transa düşdüm və s. Elə bir şey inanmıram, amma sadəcə o həvəs var. Hər kəsənin bir şey həvəs var, kimisi şahmata maraq salır, kimisi at sürməyə xoşlayır.
Mən də uydurmağı sevirəm, yəni bir hekayə uydurmağı, nəsə təzə bir şey uydurmağı sevirəm. Elə bir günlərin bir gün işdə, nahar vaxtı belə bir salfeti götürüb başladım nəsə yazmağa. Məhz Akif Süleymanov hadisəsindən ki, bir nəfər evində ölü tapılır, asılır və s. Qapılar içərdən kilitlidir. Müəmmalı, müəmmasını yazdım sadəcə olaraq. Sonra aylarla elə o salfetdə qaldı, yəni davam olmadı. Belə onlar da bilmirəm başqa şey çəkdilərmi, çəkmədilərmi, əlaqələrimiz də kəsildi bir o qədər. Bilmədim nə oldu, davam edir. Nəsə elə günlərin bir günü bunu başladım davam eləməyə. Amma daha artıq ssenari fikri ilə yox, yəni çünki onlarla işimiz yoxdur. Bu fikir mənə maraqlı gəldi. Sırf intihar eləyib, amma araşdırılmır. Bunu intihar kimi görünür, amma araşdırılmır, intihar kimi qalır. Burdan da məndə bir fikir yarandı ki, onsuz da bizdə ölkədə intiharlar araşdırılmır da. Bu araşdırılsa nə olar? İndi hər yerdə deyirəm, tam səmimi fikrim belədir ki, bədii mətin sualdan doğmalıdır. İndi məndə sualdan doğur-doğmur şübhəlidir, amma əsli belə olmalıdır, idealda belə olmalıdır. Məndə də belə bir sual mənə maraqlandırdı ki, intiharı polis deyil, məhkəmə deyil, adi bir adam belə araşdırsa, oradan nələrsə çıxa bilərmi? Yəni, Azərbaycanda. Özüm ixtisasıma uyğun daha rahat obraz qura bilmək üçün bunu həkim olmaq zərurətini hiss elədim. Adını yoldaşım qoydu, yəni demək olar ki, əsərdəki bütün əsər demək, yəni mətndəki bütün adların müəllifi yoldaşım. Sonra ikinci kitabda artıq fikirləşirdim ki, bütün ömrün intihara sərf eləmiş adamın özündə nə problemlər yaranır. Bütün bu hər şeyini ona qurban verir, nişanlısını, anasını, dostlarını, hər şeyini onun üçün istifadə edir. Üçüncünün də eskizi var artıq, biraz yazmışam, sxema hazırdır. Orada da bu sualdır ki, bu adamı tanıdıq, ikinci kitabda adamı tanıdıq başına nə gələnləri, birinci sualda bildik ki, bu intihar araşdırır. Üçüncü kitabın sualı budur ki, belə bir adamı bu işə nə vadar eləyər, niyə bu işə girişər? Onu artıq biraz əvvələ qayıdır. Başlanğıcdan paralel gəlməyi düşünürəm. Deyirlər ki, biz sxemi başın və əvvəlin qururuq, sonluğu bilirik və ortanı düzəldirik. Bu, yəni, çox etibarlı texnika ola bilər, amma təəssüf ki, elə eləyə bilmirəm. Yəni, bacarmıram sadəcə olaraq, yəqin ki. Yəni, özümə də sürpriz olur ki, yəni, bunu dəfələrlə demişim, Səid cinayəti açanda mən başa düşünəm ki, belə imiş. Jurnalistika ilə ədəbiyyat bir-birinin ziddində dayanır. Jurnalistikada heç nə uydurmaq olmaz, hər şey həqiqi olmalıdır. Ədəbiyyatda tərsində də heç nə həqiqi ola bilməz, hər şeyi uydurmaq lazımdır. İndi Səid burada ilişib ki, yaxşı da müəllimi də göndərmişəm, söz vermişik, bunu nə cürsə açar da. Amma heç cürə ona girə bil, yapışa bilmir. Çünki fikri nəsrin hadisəsindədir. Bu bütün gün onu fikirləşir. Bunun bu xəstə psixologiyasında bir dənə mərkəz var, dominant mərkəz var. Ondan başqa heç nə düşünəm, nişanlısını düşünmür, anasını düşünmür, yiyib içməyini düşünmür, dostlar, heç nə fikirləşmir. Bu ancaq ilişib bir aparat kimidir də, ilişib bir hadisə. Son vaxtlar bu fransız dilini öyrənəndən sonra fransız ədəbiyyatını oxumaq istəyirəm. Hal-hazırda da çoxdan başladığım, bitirə bilmədiyim bir Amélie Nothomb müəllif var. Fransada Elxan İlatlı kimi bestseller müəllif. Çox satılır, dəyişir. Bir də Albert Camus'un yad romanı, L'étranger fransızası. Onu oxudum, o çox sadə idi dili. O Milan Kundera. Yəni, çatan mənəmi? Yəni, iki dənəsini oxumuşam, Blankındır. Bir asta gəlliyi, bir də varlığın dözülməz yüngüllüyü. Varlığın dözülməz yüngüllüyü, orada Fransada, məsələn, kitab oxuyan adamın yanında deyəndə salavat gətirir. Yəni, o qədər məşhur və hörmətli kitab. Məsələn, ən ləzzət verən belə onun üslubundakı yoldur ki, deyir ki, məsələn, bir yerdə deyir ki,
bu deyir, oxucu üçün həddindən artıq naşılıq olardı ki, burada yazılan obrazları real qəhrəman kimi qəbul edirlər. Əlbəttə elə deyil, bunların hamısı mən uydururam, deyirsən o. Necə ki, məsələn, təsəvvür eləyək ki, Tomaş pəncərədən baxıb məndən orada küçədəki iti görəndə məndən məsələn əzbər bilmirəm. Filan şey eləsə, filan şey olar, it bura gəldi, o getdi maşına da, əlindən nə olunur. Və sənə başlayır əhvalatı elə keçir ki, sən o təhkəyə elə keçirsən, görürsən ki, artıq sən sujetdəsən. Amma səni bayaq qopartmışdı da orada. Yəni, onu çox ustalıqla eləyir. O, ikinci kitabda var. Özümü oxşatmaq istəyirəm, alın burada. Son illərdə də, bu artıq 2-3 ildir, məsələn, bu beynimə girib şey, irfan ədəbiyyatı bir daha çox, Nəsimi Füzuli, niyə belə, niyə məhz belə deyib şeylərə çox. Bilmirəm, özümün astır, məşğulluğum. Sən sana gəri yarısən, var ey könül, yar istəmə. Bir əmin məlhəm bulunmaz, ey Nəsimi. Bu, Füzulidə də Füzuli rindi şeydadır, həmişə xəlqə rüsvadır. Mənim məqsədim dedektiv obraz yaratmaq, dedektiv yazmaq deyil. Bir müəmma var, ona axtaran adam var və bu işin adı dedektivliydi. Yəni, bizim obrazımız dedektiv deyil. İkincidə onu... Qırmaq çəkdim. Mümkün qədər səsini azaltmağa çalışmışam. Şəmi bir dənə hadisə var. Mən indi bunu bitirəndən sonra düzü məni həyəcanlandıran suallar var. Onların araşdırmasıdır doğrudan. Birincisi, indi ən çox o mənə maraqlandırır. Hər yerdə də deyirəm idi, amma hamıya da deyirəm ki, oxurram ünlam. Yazmıyor. Özdə yazıcılara deyirəm. Yazıcılara deyirəm. Sırırım yazma. Nə mənə sual olaraq çox maraqlı gəlir. Fentezi, istəyirəm fentezi də özümü sınayanda sizə də demişdim. Də şeydir, nizamlı bir bu. Nizamlı qalın, ayağa durmalı.